Avropa oyunlarında iştirak edən bütün könüllülərə könüllülük pasportu veriləcək. Gənclərin oyunlarda iştirakını təsdiqləyən rəsmi sənəd Bakı 2025 Əməliyyat Komitəsinin təşəbbüsü ilə hazırlanıb. Azərbaycan gəncləri Bakı 2015 ilk Avropa oyunlarında yüksək səviyyədə fəallıq göstərdi. Müxtəlif fəaliyyət sahələri üzrə işləyən könüllülər Azərbaycanın təbliğində mühüm rol oynadı. Könüllülərin belə aktivliyi onların gələcək karyeralarına müsbət təsir göstərəcək. Gələcəkdə də Bakıda keçirəcək böyük tədbirlərdə mən tam əminəm ki, bu oyunlarda könüllü kimi iştirak edən insanların bir çoxu məhz artıq əməkdaş kimi çalışacaqlar. Amma eyni zamanda dünyada artıq belə bir praktika var ki, ictimai işlə məşğul olan insanlara işə götürəndə daha böyük üstünlük verir. Bununla yanaşı Avropa oyunlarının könüllülərinə sertifikatlar və könüllülük pasportu veriləcək. Bu pasportların bir çox üstünlükləri var. Bu pasportda həmin gənclərin ümumiyyətlə hər hansı bir tədbirdə könüllü kimi iştirak etməsi haqqında məlumatlar əks olunacaq və eyni zamanda onu, yəni o məlumatları təqdim edən təşkilatın möhürü də vurulacaq və bu möhürlə həmin o təşkilat bu könüllünün hansı bacarıqlarına, hansı qabiliyyətə malik olduğu o pasportda qeyd edəcəkdir. Ölkədə ilk dəfə tətbiq olunan bu sənəd 20 mindən artıq könüllüyə təqdim olunacaq. Ayşə İsazadə, İskəndər Qəmbərov, Bakı.